Dünya İqtisadi Forumunun yeni dərc olunan qlobal rəqabətli hesabatına əsasən Azərbaycan yolların keyfiyyəti indeksinə görə 34-cü yerdə qərarlaşmaqla postsovet məkanında lider ölkə olub. Bu indeks üzrə ölkəmizin mövqeyi ötən ilə müqayisədə 2 pillə yüksəlib. Dünyanın 140 ölkəsi arasında Azərbaycan yolların keyfiyyəti indeksinə görə bir sıra Avropa dövlətlərini, o cümlədən Litva, Estoniya, Sloveniya, Norveç, İrlandiya, Belçika, İtaliya və digər ölkələri geridə qoymaqla əhəmiyyətli irəliləyiş əldə edib. Ekspertlər hesab edir ki, Azərbaycanın bu göstəriciyə nail olması bir neçə amillə əlaqəlidir. Bunlardan ən önəmlisi yolların keyfiyyətidir. Yol infrastrukturu üzrə ekspert Azər Allahvəryanov bildirir ki, bu nəticə təsadüfü deyil. Təbii ki, statistik rəqəmlərə nəzər saldıqda burada daha çox yol infrastrukturuna yatırılan sərmayədir, sərmayənin həcmidir və həmin yatırılan sərmayənin sərmayədən irəli gələrək salınan yeni yollardır. Yollar salınarkən o beynəlxalq standartları nəzərə alınmasıdır. Eyni zamanda ən son texnologiyaların tətbiq olunması kimi məsələlər və təbii ki, vətəndaş məmnunluğu. Bax, bu kimi hallar xüsusilə meyarlar sisteminə daxildir. Bizim üçün maraqlı olan bizim yaxın qonşularımız belə, onlar çox təəccüblə qarşıladı ki, necə ola bilər ki, 3 il ərzində Azərbaycan belə bir yüksək nəticə əldə etmişdi. Yol infrastrukturunun inkişafı Azərbaycanın dövlət siyasətinin prioritet sahələrindən biridir. Son illər paytaxtda eləcə də regionlarda yol infrastrukturunun qurulmasında xeyli vəsait ayrılıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin məlumatına görə, bu ilin sonuna dək 700 yaşayış məntəqəsini əhatə edəcək 2050 kilometr yolların yenidən qurulması planlaşdırılır. Bununla da son 15 ildə yenidən qurulan yolların uzunluğu 15 min kilometrə çatacaq. Son 9 ay ərzində Azərbaycanda 1232 kilometr avtomobil yolu yenidən qurulub, təmir olunub, bərpa olunub. Bir şey qeyd edim ki, məsəl üçün 2015-ci ildə bu rəqəm 1 il üzrə 550 kilometr idisə, 2016-da 880 kilometr oldu. Deməli, 2017-ci ildə 1300 kilometr oldu. Ancaq son 9 ayda artıq biz 1300 kilometrə yaxınlaşırıq. Bu il ərzində ən azı 600 yaşayış məntəqəsini əhatə edən yolların yenidən qurulması və 2000 kilometrdən artıq yolların yenidən qurulması tapşırıq qoyulub. İlin sonuna qədər biz bu rəqəmin 2050 kilometrə çatdırılmasını hədəfləyirik. 2018-ci ildə yolların keyfiyyətinə görə postsovet məkanında lider mövqədə olmaqla Azərbaycan Gürcüstanı 46 pillə, Rusiyanı 70 pillə, Qazaxıstanı 72 pillə, Ukraynanı isə 89 pillə qabaqlayıb. Bu göstəriciyə görə ölkəmiz Türkiyə və Avstraliya arasında qərarlaşıb. Nailə Həsənova, Rüfət Ələkbərov, Seymur Sahibzadə, CBC.